Salam, xoş gördük hər birinizi, dəyərli izləyicilər. Qida Təhlükəsizliyi Agentliyinin Təhlükəsizlik Qida Online verilişinin növbəti quraxılışı ilə qarşınızdayıq. Stüdyomuzun qonağı Azərbaycan Qida Təhlükəsizliyi İnstitutunun Keyfiyyətə Nəzarət Departamentinin müdiri Aysel Cəlilovadır. Xoş gördük Aysel xanım. Hoş geldin. Biz bugün Aysel xanımla birlikdə olduqca aktual bir mövzunu müzakirə edəcəyik. Mövzumuz akt laboratoriyalarının fəaliyyəti, qarşıya qoyulan hədəflər, eyni zamanda laboratoriyada həyata keçirilən optimallaşdırma və modelləşdirmə işləri haqqında olacaq. Əziz izləyicilər, sizi də müzakirəmizdə aktiv iştiraka dəvət edirik. Laboratoriyalarla bağlı suallarınızı rəy bölməsində qeyd edə bilərsiniz. Qarşıdakı dəqiqələrdə Aysel xanımla birlikdə bu suallara aydınlıq gətirməyə çalışacağıq. Bir anonsu da nəzərinizə çatdırmaq istəyirəm ki, əgər bu yayımımızın daha çox şəxsə çatmasını istəyirsinizsə, yayımımızı paylaşa bilərsiniz. Aysel xanım, istərdim elə müzakirəmizə biz laboratoriyaların fəaliyyəti, kadr potensialı, maddi texniki bazası haqqında məlumat verməklə başlayaq. Çox sağ olun ki, bu şərəfi yaratmışsınız ki, laboratoriyalar haqqında sizə məlumat verək və həmçinin də geniş ictimaiyyətdə bu haqda məncə məlumat daha maraqlı olar. Ümumilikdə aktin tərkibində 3 istiqamətdə, heyvan sağlamlığı, bitki sağlamlığı və qida təhlükəsizliyi istiqamətində laboratoriyalar fəaliyyət göstərirlər və laboratoriyalar 2018-ci ildən fəaliyyətə başlamışdılar və bildiyiniz kimi də müxtəlif nazirliklərdən keçmiş laboratoriyalar da var və təhvil alınan laboratoriyalarda bir sıra işlər görülməyə başlamışdı. Bunlardan biri maddi texniki bazanın gücləndirilməsi, işçi potensialının genişləndirilməsi və gücləndirilməsi ilə bağlı işlər olmuşdu və bu istiqamətdə laboratoriyalarda yeni avadanlıqlar alınıb əldə edilmişdir, mövcud avadanlıqlara baxış keçirilməsi təmin edilmişdir. İşçi kadr potensialının gücləndirilməsi üçün müxtəlif təlimlərə cəlb edilmişdi işçilər. Həm yerli, həm xarici təlimlərdə olmuşdu işçilər və əlavə olaraq da xarici təşkilatlarla birgə təlimlər təşkil edilmişdir və xaricdən mütəxəssislər dəvət edilmişdir. Laboratoriyalarda uzun müddət təlimlər keçirmişdilər işçi kadrlara. Bu istiqamətdə müəyyən işlər görülüb. Qeyd elədiniz ki, beynəlxalq təcrübəyə əsaslanaraq müəyyən yenidən qurma, maddi texniki bazanın gücləndirilməsi işə həyata keçirilir. Biz bildik ki, laboratoriyalarda bir keyfiyyətə nəzarət sistemi də mövcuddur. Ümumiyyətlə, maraqlıdır keyfiyyətin idarə olunması sistemi nə deməkdir sırf laboratoriyalar istiqamətində və laboratoriyalarda bu sistemin olmasının əhəmiyyəti nədən ibarətdir? Maraqlı sualdır. Keyfiyyət idarə etmə sistemi ümumiyyətlə nəinki laboratoriyalarda, bütün sahələrdə önəmli bir faktordur. Xüsusən də laboratoriyalarda. Laboratoriyalarda keyfiyyət idarə etmə sisteminin olması həmin laboratoriyalarda səriştəliyin, analizlərin cavabının düzgünlüyünün təmin edilməsi və daxili gücləndirilmənin həyata keçirilməsi üçün böyük əhəmiyyət daşıyır. Həmçinin də izləmə bilmə sisteminin həyata keçirilməsi üçün eyni zamanda müştəri şikayətlərinin vaxtında araşdırılması və təmin edilməsi üçün və istiqamətlərinin genişləndirilməsi üçün keyfiyyət idarə etmə sistemi bir növ öz-özünü audit həyata keçirir. Eyni, öz-özünü daxildən audit həyata keçirilməsi və sistem qurulması. Bildiyiniz kimi də bir işin yaxşı şəkildə görülməsini təşkil etmək üçün orada sistemli bir işin görülməsi önəmlidir və sistemin qurulması və sistemin yerindəcə izlənilməsi, daim nəzarətdə saxlanılması üçün keyfiyyət idarə etmə sistemi qurulur laboratoriyalarda. Həmçində aktin demək olar ki, bütün laboratoriyalarında keyfiyyət idarə etmə sistemi ISO 17025 standartı əsasında qurulmuşdur və tətbiq edilir. Bu tətbiq həm bizim tərəfdən, həmçinin də beynəlxalq ekspertlər tərəfindən mütəmadi olaraq yoxlamalar həyata keçirilir, xarici auditlər həyata keçirilir və laboratoriyaların fəaliyyəti qiymətləndirilir. Təşəkkür edirəm ətraflı izah üçün. Yəqin ki, izləyicilərimiz üçün də bu sistemin nə demək olduğu və hansı əhəmiyyətini daşıdığı aydınlaşdıra bildik. Bəs bizim mövzumuzun bir hissəsi də laboratoriyanın optimallaşdırılması və modernləşdirilməsidir. Və eyni zamanda beynəlxalq təcrübənin tətbiqidir. Və bu istiqamətdə akt laboratoriyalarında hansı işlər görülür? Daha öncə də qeyd etdiyim kimi laboratoriyalar müxtəlif qurumlardan təhvil alınmışdır və həmçinin də bundan əlavə təhvil alınan laboratoriyalarda ilk görüləcək işlər onların modernləşdirilməsi, optimallaşdırılması ilə bağlı olmuşdur. Həmçinin də bu dövlət tədbirlər planının əsas bəndlərindən biridir və optimallaşdırma modernləşdirmə istiqamətində laboratoriyalarda istiqamətlərin müəyyən laboratoriyalar var idi ki, bizim istiqamətdə onların zona üzrə istiqamətləri dəyişdirildi. Məsəl üçün, elə zonalar var idi ki, orada qida təhlükəsizliyi üzrə laboratoriyalara daha çox ehtiyac var idi. İstiqamət dəyişdirildi və yaxud da elə zonalar bunları bilmək olar mı, hansı istiqamətlər əsas prioritet olaraq qida təhlükəsizliyi heyvan və bitki sağlamlığı üzrə götürülürdü.
götürülmüşdür istiqamətlər və bu sahədə də yerlərdə laboratoriyalar qiymətləndi. Bildiyiniz kimi bizim laboratoriyalar həm Bakı şəhərində, həm də Azərbaycan Respublikasının müxtəlif regionlarını, əsas sərhəd zonalarda da laboratoriyalar vardır ki, ixal-ixrac proseslərinin vaxtında və düzgün şəkildə həyata keçirilməsi üçün və qida təhlükəsizliyi prosesinin bütün ölkə ərazisində təmin etmək üçün laboratoriyalar demək olar ki, 24 saat ərzində fəaliyyət göstərirlər və təqdim olunan cavablar da laboratoriyalar tərəfindən gün ərzində işlənilərək cavablar sahibkarlara təqdim edilir. Və bu istiqamətdə tələblər, regionların tələbləri ilk öncə qiymətləndirilmişdir. Hansı regionda hansı növ İhtiyacı var. Ehtiyacı vardır. Hə. Ehtiyaclar əsasında qiymətləndirmə aparılıb, bəzi laboratoriyalarda yeni istiqamətin dəyişdirilməsi, istiqamətin artırılması, yenidən qurulması, eyni zamanda yenə də dediyim, bayaq qeyd etdiyim kimi kadr potensialının gücləndirilməsi. Çünki bir işdə başlamazdan öncə, yəni işin yaxşı şəkildə təmin edilməsini kadrdan asılı məsələdir. Və ilk öncə bizim öncə prioritetlərdən biri də kadr olmuşdur və kadr potensialı ilə bağlı həm regionlarda, həm də yerlərdə, yəni Bakı şəhərində böyük işlər görülmüşdür. Bildiyim qədərlə bu yaxınlarda Tovuzda həmin siz dediyiniz istiqamətdə fitosanitariya istiqamətinə ehtiyac duyulduğu üçün Eynən, bu istiqamətdə işlər görülür. Tovuz bildiyiniz kimi Azərbaycanda ixrac potensialının artırılması üçün və ixrac məhsullarının sərhəd zonalarda yox olanlıq və göndərilməsinin, operativ yəni göndərilməsini təmin etmək üçün Tovuz Regional Sınaq Laboratoriyasında istiqamət artırılmışdır. Həmin laboratoriya bizdə heyvan sağlamlığı istiqamətində fəaliyyət göstərdi və yeni bir istiqamət ora artırıldı. Yeni bir cihaz avadanlıqla təmin edildi. Bunun üçün kadrlar hazırlanıb göndərildi və bitki sağlamlığı istiqamətində artıq fəaliyyət göstərir. Bundan əlavə də qeyd etmək istəyirəm ki, ixrac potensialının artırılması və regionların tələblərinin qarşılanması üçün Şəkidə Sınav laboratoriyasının tikilməsi, daha doğrusu açılması nəzərdə tutulur. Bundan əlavə olaraq bir neçə regionda da bu istiqamətdə işlər görülür. Regionun tələblərinə uyğun olaraq qiymətləndirmə aparılır. Təşəkkür edirəm Aysel xanım, uğurlar arzulayıram. Oldu da məsuliyyətli bir işdir. Həm ixrac potensialının artırılması, həm yeni kadrların hazırlanması bu işdə sizə və komandanıza təbii ki uğurlar. Belə bir yaxın günlərdə məlumat paylaşıldı ki, 2020-ci ilin yanvar-dekabr ayları ərzində AKT laboratoriyaları ümumilikdə 120 parametr üzrə səriştəlilik sınaqlarında iştirak edib. Ümumiyyətlə, bu səriştəlilik sınağı nədir? Hansı məqsədli həyata keçirilir və AKT laboratoriyaları bu sınaqlarda nə kimi nəticələr göstərdi? Deməli, kadr potensialının gücləndirilməsindən sonra onun təbii ki, yoxlanılmasına ehtiyac var ki, kadrlar düzgün bir şəkildə müayinələr həyata keçirib, ümumiyyətlə, müayinələrin etibarlığını artırılması üçün və tanınmasını təmin etmək üçün səriştəlik sınaqlarına başvurub laboratoriyalar. 120 parametr üzrə bir il ərzində laboratoriyalar beynəlxalq səriştəlik sınaqlarına qatılıb. Səriştəlik sınaqları qeyd etmək istəyirəm ki, Fransa ilə İngiltərə, Hollandiya, Amerika Birləşmiş Ştatları, Rusiya, Türkiyə kimi dövlətlərlə həyata keçirilmişdir və keçirilən sınaqların istiqamətləri əsasən olmuşdur qida təhlükəsizliyi parametrləri üzrə, demək olar ki, bütün mikrobioloji parametrlər üzrə laboratoriyalarımız beynəlxalq səriştəlik sınağına İngiltərə ilə birgə qatılmışdılar və yüksək nəticələr əldə etmişdilər. Bundan əlavə, GMO sınaqları üzrə müayinələr həyata keçirilib və yüksək nəticə əldə edib. Bizdə şərab bilirsiniz ki, ixrac məhsulumuzdur və şərabın bütün təhlükəsizlik göstəriciləri üzrə Fransa ilə hər ay səriştəlik sınaqlarına qoşulur laboratoriya və əlavə olaraq da heyvan sağlamlığı və bitki sağlamlığı sahəsində də laboratoriyaların səriştəliyinin artırılması, cavabların etibarlığının təmin edilməsi üçün Rusiya, Türkiyə və Amerika ilə mütəmadi olaraq səriştəlik sınaqları həyata keçirilir. Təşəkkür edirəm Aysel xanım. Elə bu anda bir anonsu diqqətinizə çatdırmaq istəyirəm. Bildiyiniz kimi bu yaxın günlərdə Süfrə Elmi Kütləvi Jurnalının 6-cı sayı işığınızı görüb. Bununla bağlı hazırladığımız bir animasiya video çarxımız var. Onu izləyək, daha sonra müzakirəmizi davam etdirəcəyik. Süfrə Jurnalının 6-cı sayı işıq üzü gördü. Bu sayımızda da qida təhlükəsizliyi, sağlam qidalanma ilə bağlı elmi məqalələr, qida sahəsindəki ən son yenilikləri toplamışıq. Bir-birindən maraqlı məlumatları oxumaq istəyirsinizsə, Süfrənin 6-cı sayını əldə etməyə tələsin. Davam edirik əziz izləyicilər. Studiyamızın qonağı Azərbaycan Qida Təhlükəsizliyi İnstitutunun Keyfiyyət Nəzarət Departamenti müdiri Aysel Cəlilovadır. Biz
Aysel xanımla birlikdə aktiv laboratoriyalarının fəaliyyəti, qarşıya qoyulan hədəflər, eyni zamanda burada həyata keçirilən optimallaşdırma və modelləşdirmə işlərindən danışırıq. Aysel xanım, istərdim izləyicilərimizdən gələn bir neçə sualla biz müzakirəmizi davam etdirək. İzləyicilərimizdən biri soruşur ki, laboratoriyaya necə nümunə təqdim edə bilərik? Yəni bir istehlakçı olaraq, ya bir vətəndaş olaraq ümumiyyətlə laboratoriyaya müraciət eləmək olurmu? Bu proses necə tənzimlənir? İstərdim bu haqda da məlumat verəsiniz. Vətəndaşın yaşadığı yerdən asılı olaraq Bakı şəhərində də müxtəlif regionlarda da laboratoriyalar fəaliyyət göstərir. Ümumiyyətlə Qida Təhlükəsizliyi İnstitutunun aktiv saytı fəaliyyət göstərir. Orada laboratoriyalar haqqında məlumat əldə edə bilər və yaşadığı yerə uyğun olaraq laboratoriyaya yaxınlaşıb nümunəsini təhvil verə bilər. Və bunu əlavə olaraq qeyd etmək istəyirəm ki, Bakı şəhərində mərkəzləşmiş nümunə qəbul sistemi yaradılmışdır və mərkəzləşmiş nümunə qəbulu yaxınlaşır vətəndaş, öz nümunəsini təqdim edir və nümunəsi kodlaşdırılaraq onun müvafiq laboratoriyaya, hansı istiqamətdə istəyirsə müayinənin edilməsini, o istiqamətdə laboratoriyaya yönləndirilir. Və qeyd etmək istəyirəm ki, nümunə işte, vətəndaşların kimliyi məxfi saxlanılır və bu qərəzsizliyin və məxfiliyin qorunması üçün laboratoriyalarda belə bir sistem yaradılmışdır. Ona görə də laboratoriyalara bütün hamısı nümunələr demək olar ki, mərkəzləşmiş nümunə qəbul sistemindən faydalanır Bakı şəhərində və o kodlaşdırılaraq laboratoriyaya təqdim edilir. Mən istərdim, olduqca maraqlı bir məqama toxundunuz. Yəqin ki, bu istehlakçı kimi idxal-ixrac əməliyyatları zamanında kodlaşdırma həyata keçirilir və yoxlayan şəxs hansı nümunəni, hansı kim tərəfindən daxil olduğu haqqında məlumat Eynən. Olunur. Bu Eynən. Hansı məqsədlə bu belə bir metoddan istifadə olunur? Bu metod ümumiyyətlə beynəlxalq standartların tələblərində nəzərdə tutulub, həmçinin də daxildə qərəzsizlik məxfiliyi tam təmin etmək üçün bu metoddan istifadə olunur. Tam kodlaşdırılmış şəkildədir. Nümunələr təbii ki, idxal-ixrac proseslərində də eyni şəkildə laboratoriyalar kimə məxsus olduğunu və kimin nümunəsi olduğu haqqında məlumatlı olmurlar. Olduqca şəffaf bir sistemdir. Buna görə də təşəkkür düşürüz sizə. Belə bir sualla davam etmək istəyirəm. Əli bəy əslində bir digər sualın bənzəri bir sual verib ki, özüm məhsul gətirib yoxlada bilərəmmi? Bunun davamı olaraq mən istərdim belə bir soruşum. Şəxsin gətirdiyi nümunə ilə təbii ki, bizim müfəttişin, bizim laboratoriya mütəxəssisinin götürdüyü və qəbul elədiyi nümunə arasında müəyyən fərqlər ola bilər də. O düzgün götürməyə bilər, daşınmasına fikir verməyə bilər. Burada nəsə fərqliyi göstərə bilərmi laboratoriya nəticəsində? Bəli, təbii ki, nümunə düzgün şəkildə götürülmədikdə, çatdırılmadıqda birbaşa nümunənin analizin cavabına təsir edən faktorlardan biridir. Bunun üçün vətəndaş əgər öncədən bilirsə ki, hansı nümunəni götürəcək, hansı nümunəni gətirməlidir, bununla tanış ola bilər ki, nümunəni necə gətirməlidir və necə təqdim etməlidir. Bu, məhsul qruplarından asılı olaraq dəyişən bir faktordur. Təşəkkür edirəm Aysel xan. Belə bir sualla istəyərdim davam edək ki, keçdiyimiz günlərdə laboratoriyaların 1731 müayinə parametri üzrə sınaqlarının həyata keçirildiyi haqqında məlumat paylaşıldı. Bu sınaqlar hansı metodlardan istifadə olunmaqla həyata keçirilir? Bunlar haqqında istərdim məlumat verəsiniz. Ümumilikdə 2020-ci il ərzində, doğrudur, 1731 qida məhsulunda müxtəlif parametrlər üzrə sınaqlar həyata keçirilmişdir. Sınaq sayı olduqca çoxdur. Yəni 2020-ci ildə çoxlu sayda sınaq həyata keçirilmişdir müxtəlif qida istiqamətlərində, məhsullar istiqamətində. Və aparılan müayinələr əsasən beynəlxalq metodlar əsasında həyata keçirilir. Əgər daha öncə laboratoriyalarda sovet standartlarından istifadə edilirdisə, köhnə standartlardan istifadə edilirdisə, hal-hazırda laboratoriyalarda istifadə edilən metodlar beynəlxalq standartlara əsaslanır. İSO-lara əsaslanan IOC Amerika metodlarına əsaslanır və bunun əsasında həmçinin də personal onunla bağlı təlimlər keçmişdir, onların daxil təlimatları hazırlanmışdır hər bir laboratoriyada və təsdiqlənməsi işi getmişdir və həmin metodla işçilərin işləmə qabiliyyəti yoxlanmışdır. Daha öncə qeyd etdiyimiz səriştəlik sınağı da biri bunun üçün bir vasitədir ki, biz metodu qurduqdan sonra metodun düzgün işlədiyini və işçi personalı onunla düzgün işləyib cavab verdiyinə əmin olmaq üçün səriştəlik sınaqlarını həyata keçiririk. Və həmçində beynəlxalq metodlar, bildiyiniz kimi, qida təhlükəsizliyi standartları ölkədə dəyişir və qida təhlükəsizliyi normaları dəyişdikdə artıq qida təhlükəsizliyi normaları kodekslərə əsaslanmağa doğru gedir və kodeks və Avropa İttifaqı
normalarına uygunlaşma esasında bununla yanaşı metodlar da değişir. Analiz metodları da değişir. Çünkü referans değerler farklı olduğuna göre ve hemşin de başka beynəlxalq standartlar, beynəlxalq metodu tələb etdiyinə göre de standartlar da değişikliği edilir bizim daxilimizde. Ve Ve tez tez bu yenilemeler öz işinizde de öz əksini eynen tapıb. artık laboratuvarlarda demek olar ki bir çox metod var. Beynəlxalq metodlara əsaslanır. Sınavlar beynəlxalq metodla həyata keçirilir. Bundan əlavə daxili təlimatlardan və daxili qaydalardan istifadə edilirlər. Bunlar da elmi tədqiqat işləri aparılaraq metodlar seçilir və uyğun metodun seçildikdən sonra doğruluğu yoxlanıldıqdan sonra müayinə həyata keçirilməsi prosesləri başlanır. Siz qeyd elədiniz müəyyən mənada. Yəqin ki, bütün bunlar nəticədə laboratoriyanın etibarlığını artıran. Eynən, bütün görülən işlər müştəri məmnuniyyətinin təmin edilməsi, həmçinin ölkədə qida təhlükəsizliyinin bir qoludur, əsas önəmli bir qollarından biridir ki, Bəli. laboratoriya sistemi. Və laboratoriya sistemindən çıxan cavabların doğruluğunun təmin edilməsi üçün bu işlər hamısı həyata keçirilir. Mən istərdim biraz da beynəlxalq, belə deyim, əməkdaşlıqlar haqqında məlumat verəsiniz. Bu laboratoriyaların müayinələri xarici ölkələr tərəfindən tanınır mı? Burada ümumi istiqamət necə qurulub? Siz az öncə qeyd elədiniz ki, həm personal, həm maddi texniki bazada müəyyən dərəcədə beynəlxalq təcrübədən istifadə olunur. Eynən, laboratoriyalarda beynəlxalq əməkdaşlıq elə laboratoriya ilk yarandığı dövrdən beynəlxalq əməkdaşlıqlara başlanılmışdır və hələ də bu davam edir. Müxtəlif ölkələrlə memorandumlar imzalanmışdır və memorandumlarda da əsas istiqamətlər, yəni mən bu keyfiyyətə nəzarət istiqamətindən deyirəm ki, kadr potensialının gücləndirilməsi, laboratoriyaların xarici auditlərin təşkil edilməsi, audit nəticələrinin hazırlanması, optimallaşdırılması, modelləşdirilməsi istiqamətindədir. Bununla yanaşı və biz nəticələrin tanınılığının həyata keçirilməsi üçün laboratoriyalar mütəmadi olaraq akkreditasiyalardan keçirilir və laboratoriyalar həm yerli, həm də beynəlxalq akkreditasiyadan keçmişdir və akkreditasiyadan keçmiş laboratoriyaların nəticələri, həmçinin daxili akkreditasiya olmuş laboratoriyaların nəticələri belə xaricdə tanınırlar. Buna misal olaraq mən sizə göstərmək istəyərdim, daha da vurğulamaq istəyərdim. Fındıqla bağlı daha öncə agentlik yaranmamışdan öncə fındıqda aflatoksin problemi çox yaşanırdı və Avropa İttifaqının daxilində belə bir xəbərdarlıq sistemi var ki, İttifaq ölkələrinin hər hansı birində problem aşkarlanarsa qida təhlükəsizliyinə bağlı həmin sistem portala daxil edilir. Və Azərbaycanda bu aflatoksin problemi böyük bir İxracı müəyyən ixraca dərəcədə təsir təsir edir. edirdi və son illərdə bu problemin qarşısı alınmışdır və müayinə metodlarının genişləndirilməsi, təkmilləşdirilməsi, işçi kadrlarının təkmilləşdirilməsi əsasında demək olar ki, aflatoksinlə bağlı bütün proseslərə, yəni ixracın dəstək edilməsi üçün işlər görülmüşdür. Bildiyim qədərilə xarici ölkələrin də artıq müəyyən nümunələri bizim laboratoriyalarda analizə cəlb Eynən, oluna bilir. müxtəlif şirkətlər yaxın MDB ölkələrindən fındıqları bizim laboratoriyalarda analiz edib cavablarını beynəlxalq qurumlara göndərirlər. Həmçinin xarici ölkələrdə tanınabilən sertifikatlardan, yəni bizim verdiyimiz laboratoriya nəticələri Etibarlı və etibarlıdır və qəbul edilən. tanınandır. Təşəkkür eləmək istərdim bir izləyici sualıyla davam edək. Soruşurlar ki, laboratoriyalarda hansı növ müayinələr həyata keçirilir? Laboratoriyalarda müxtəlif istiqamətlərdə bitki sağlamlığını istəyirsə vətəndaş bitki sağlamlığı istiqamətində analizlər təqdim müraciət edə bilər. Heyvan sağlamlığı istiqamətində istəyirsə heyvan və həmçinin də onu da qeyd etmək istəyirəm ki, bizdə qeyri-qida məhsullarından qablaşdırma materiallarının müayinəsi də həyata keçirilir. Bilirsiniz ki, bu da çox önəmli məsələlərdən biridir və qida zəncirinin Halqalarından. halqalarından biridir ki, qablaşdırmayla bağlı məsələlər və qablaşdırma materiallarının da müayinəsini edə bilər. Təşəkkür edirəm. Bayaq xarici əlaqələrdən məlumat verdiniz. İstərdim yerli və dövlət, daha doğrusu yerli, özəl və dövlət laboratoriyalarıyla bağlı da əməkdaşlıq haqqında məlumat verəsiniz. Yerli laboratoriyalar Azərbaycan Respublikasında müxtəlif istiqamətlərdə özəl laboratoriyalarda fəaliyyət həyata keçirirlər və layihələndirmə ilə bağlı, məsəl üçün, müraciətlər ola bilir ki, kimsə laboratoriya qurmaq istəyirsə, bununla bağlı müraciət edir fərdi şəxs, fiziki şəxs olaraq və ya laboratoriya qurulmasında iştirak edir, qurulmasında dəstək göstərilir. Həmçinin də ilk dəfə olaraq Azərbaycanda özəl laboratoriyaların əməkdaşlığının gücləndirilməsi, özəl laboratoriyaların da
Hatta insanın gücləndirilməsi istiqamətində ölkə daxilində səriştəlik sınavlarının təşkilinə başlanılmışdır. Artıq bu istiqamətdə bir neçə dənə sınav keçirilmişdir özəl laboratoriyalara birgə və bu da ölkə ərazisində qida təhlükəsizliyinin təmin edilməsi üçün böyük bir addımdır deyə düşünürük. Səriştəlik sınavının mahiyyəti o zaman ondan ibarətdir ki, biz özümüz özümüzün nə dərəcə etibarlı bir müayinə həyata keçirdiyimizi bilmiş Eynən, yəni oluruq. biz bir, artıq əmin ola bilirik ki, ölkə ərazisində fəaliyyət göstərən laboratoriyalardan da, yəni bizim laboratoriyalarında nəticələri artıq etibarlıdır və müştəri sağlamlığını tam təmin etməyə Təşəkkür edirəm Aysel xanım. Buyurun. Düşünürəm ki, bu həm sizin cavablarınız, həm laboratoriyanın fəaliyyəti haqqında verdiyiniz məlumat izləyicilərimiz üçün də olduqca maraqlı oldu. Bizə bu həftəlik ayrılan vaxtın sonuna gəldik. Təşəkkür edirik. Çox sağ olun.